övlad olan böyüklərin halına minnət ilə yanacaqsa yanmasın. 30-unda yaxşı yaman qanmayan, 50-sində qanacaqsa qanmasın. İnsanlıqdır insanlığı tac edən, xəsislikdir paxıllıqdır can didən. Dar günümdə 7 çəpər yan gedən, xoş günümdə anacaqsa anmasın. Kül çox olsa alovlanmaz, sönər peç. 100 yelpiklə əziyyətin gedər heç. Dövrən qağam nanəcibi biraz geç, rəndəsində yonacaqsa yanmasın. Eyşən, yüzü haqlayanmaz hər kişi. Can tutanda düzəldəsən gərdişi, ağzım yerə dəyən vaxtı var quşu, çiynim üstə qonacaqsa qonmasın, qonmasın.